Türkiye'de zelzele bölgesine oğurluk ve quldurluq hallarının artması sebebiyle silahlı hərbçilər gönderilip. Yenyavaz.com haber verir ki, bu barədə Türkiye mətbuatı məlumat yayıb. Bildirilib ki, bölgədə asayiş tam təmin edilib. Qeyd edək ki, Türkiye'de zelzeleden istifadə edən bir çox quldur yardım maşınlarının karşısını kəsərək soymağa başlamışdılar. Ayrıca mağaza ve evlerden soyğunçuluk halları da artmışdı. BMT'nin ilk yardımı zelzeleden əziyyət çəkən Suriyaya çatıb. Telegraf.com haber verir ki, Suriyada təbii fəlakət nəticəsində 3162 nəfər ölüb, 5235 nəfər yaralanıb. Türkiye'de baş veren zelzeleler Suriyanın İdlib, Hələb, Haman, Latakya, Tartus ve Rakka vilayetlerinde de güclü hiss olunub, şehirlerde büyük dağıntılar olub. Suriyanın Ağdəbilqəlilər Mülki Müdafiə Qrupu, müxaliflerin nəzarətində olan Suriyanın şimal-qərbində vəziyyətin pis olduğunu bildirsə də, ilk yardım Türkiye üzerinden bölgəyə çatmağa başlayıb. Ümumdünya Səhiyyə Təşkilatının sədri bugün Suriyaya gedəcəyini açıqlayarkən, dünən Zilvəgözü ve Suriyadaki Bab el-Hava qapılarından ilk yardım kampaniyaları Suriyaya daxil olub. BMT Suriyanın şimalına çatsa da, Ağdəbilqəlilər konvoyda lazım olan axtarış xilas etmə vasitələrinin mövcud olmadığını açıqlayıb. Türkiye'nin Ticaret Nazirliği cümə günü elan edib ki, ölkədəki 353 şirkət zəlzələlərdən sonra bahalaşan qiymətlərə görə ümumilikdə 85 milyon Türk lirəsi, yəni 4-5 milyon dollar məbləğində cərimələnib. Redaktor Az xəbər verir ki, bu barədə TRT telekanalı məlumat yayıb. Cərimə olunan firmalar təbii fəlakət qurbanlarının ehtiyac duyduğu əsas malların qiymətini artırmaqda günahlandırılır. Cərimə olunan şirkətlərin siyahısı verilmir. Türkiye'deki zelzeleden bir neçə gün keçməsinə baxmayaraq, dağıntılar altından sağ çıxarılanların sayı artır. Bunun arxasında dayanan tibbi möcüzə faktoru var mı? Böyüklərdən daha çox uşaqların xilas edilməsinin əsas səbəbləri nələrdir? Sfera Az bildirir ki, bununla bağlı Türkiye Təcili Tibbi Yardım Dərnəyinin İdarə Heyətinin üzvü Profesör Haldun Akoğlu danışıb. Mütəxəssis deyib ki, travma nəticəsində yaranan ağır və ölümcül xəsarətlər tibbi müdaxilə edilmədikdə ilk 3-4 saatda insan itkisinə səbəb olur. 2013-cü ildə Bangladeş'te baş verən zəlzələdə sağ qalma müddəti 17 gün olub. Buna təsir edən ən əhəmiyyətli faktorlar, ciddi zədə almamaq, təmiz hava girişi və çıxışının olması, çuxurun altından içməli su tapa bilməkdir. Eyni zamanda yaş, əlavə xəstəliklərin olmaması da sağ qalmaq ehtimalına təsir edən amillərdəndir. Bir insan su olmadan 3-7 gündən çox yaşaya bilməz. Profesör daha çox uşaqların sağ qalma məsələsindən də söz açıb. Uşaqlar daha az yer tutduqları üçün ciddi xəsarətlərdən yayına bilirlər. Ortopedik travmalara qarşı da nisbətən yüksək müqavimət göstərirlər. Amma burada yaş önəmlidir. Təəssüf ki, xüsusilə 5 yaşdan aşağı olanlarda bu imkanlar tərsinə dönə bilər.